Bu il payızlıq əkinlə bağlı 306 mindən çox fermer 969 min hektardan artıq ərazidə payızlıq əkinlərin aparılması ilə bağlı elektron kənd təsərrüfatı sisteminə öz torpaq sahəsi, əkəcəyi məhsulla bağlı məlumat yerləşdirib. Bu məlumatların sistemə yerləşdirilməsi ilə bağlı fermerlərə 2021-ci il yanvarın 31-nə qədər vaxt verilmişdi. Beləliklə 306 min fermerin 96%-nə subsidiyalar verilib, lakin 12%-ə yaxını məlumatları verilən vaxtdan sonra, yəni gecikdirərək həyata keçirdiklərinə görə onların subsidiyalar almasında müəyyən problemlər yaranıb. Məsələyə aydınlıq gətirən Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyev bildirdi ki, onların müəyyən hissəsinin subsidiyaları artıq ödənilib. 306 min fermerdən artıq 295 min nəfəri, yəni 96%-lik hissəsi öz subsidiyalarını əldə etmişlər. Yəni bu o deməkdir ki, bizdə 4%-lik bir hissə qalır, hansı ki biz geri qayıdıb 35 min gec bəyan etmiş, yəni 11%-li fermerə baxsaq, görərik ki, artıq gec bəyan etmiş fermerlərin belə 7%-nin, yəni o ümumi hissədən olan hissənin, yəni böyük bir hissəsi, artıq 70%-i gec bəyan edənlərin belə subsidiyası ödənilmişdir. Aqrar Xidmətlər Agentliyinin sədri Mirzə Əliyev yerdə qalan digər fermerlərin subsidiyalar əldə edə bilməməsinə də aydınlıq gətirdi. Bildirdi ki, 4%-ə yaxın fermerin torpaq sənədlərində ciddi problemlər var. Onların hər hansı torpaq problemində, istər icarə müqaviləsi olsun, istər torpaq mülkiyyətinin ona aid olmaması ilə bağlı bəyanları olsun. Yəni elə fermerlərimiz var ki, ümumiyyətlə o torpağa onun heç bir sahibliyi yoxdur. O gəlir, o torpaqla bağlı bəyan həyata keçirir və yaxud öz torpağını icarə müqaviləsi ilə nəsmi notarial təsdiq olunmuş şəkildə digər bir şəxsə icarəyə verib. Və yenidən özü də bu sahə üzrə bəyan həyata keçirir, icarəyə götürmüş şəxs də həmən torpaq sahəsi üzrə bəyan həyata keçirir. Və yaxud digər bir məsələlər ola bilər ki, payızlıq əkin kimi payızda əkilməsi mümkün olmayan hər hansı bir məhsulu əkdiyini bəyan eləyir. Yəni, bu kimi çoxsaylı problemlər var. Aqrar Xidmətlər Agentliyinin rəsmisi onu da əlavə etdi ki, torpaq sənədlərində problem olduğuna görə subsidiyalar ala bilməyən fermerlərə sənədlərində düzəliş etməsi tapşırılıb. Bank kartlarını əldə etdikdən sonra fermerlər subsidiyalarını ala biləcəklər, amma mülkiyyət hüququ olmayan şəxslər isə təəssüf ki, bundan kənarda qalacaq.